Vətən müharibəsi iştirakçısı Niyazi Gündüz oğlu İbrahimli vəfat edib. 1993-cü il təvəllüdlü Niyazi İbrahimli mayın 14-də dünyasını dəyişib. O, 2-ci Qarabağ müharibəsindən sonra bir müddət ürəyindən müalicə olunub. Mayın 14-də Niyazi İbrahimlinin ürəyində yenidən ağrılar yaranıb və o xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq Niyazi İbrahimli orada vəfat edib. Qeyd edək ki, Niyazi İbrahimli vətən müharibəsi başlayan zaman könüllü olaraq ordu sıralarına qatılıb. Ailəli idi, bir övladı var. Allah rəhmət eləsin. Ölkədə və dünyada baş verənlərdən anında xəbərdar olmaq üçün kanala abunə olmağı və bildirişləri aktiv etməyi unutmayın. We'll be right back.